Azərbaycanın separatçı ovu başladı. İlk zərbə vuruldu, darmadağın ediləcək. Daha əvvəllər də bildirmişdim ki, 2023-cü il Azərbaycanın Qarabağa qayıdış məsələsində kritik il olacaq. Həm əhalimizin köçürülməsi baxımından, həm də ərazilərin erməni silahlarından təmizlənməsi məsələsində. Bunu Milli Az açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, Azərbaycan sülh məramlı kontingentinin müvəqqəti nəzarət zonasına qayıdış üçün praktiki addımlara start verib. Nəticə itibarilə bu proseslər artıq başlayıb. Hesab edirəm ki, biz bununla da dayanmamalıyıq. Ümumiyyətlə, Rus sülh məramlılarının nəzarətində olan bütün ərazilərimizin perimetri boyunca mövcud olan bütün fəaliyyətlərimizin miqyasını daha da genişləndirməliyik. Heç bir halda Azərbaycan ərazilərində bu Rusların müvəqqəti nəzarət etdiyi ərazilərə də aiddir. Heç bir qüvvə, nə separatçılar, nə sülh məramlılar Azərbaycanın dövlət orqanlarının, o cümlədən ordumuzun və güc strukturlarının fəaliyyətinə nəzarət edə bilməz. Buna yalnız və yalnız Azərbaycan dövlətinin səlahiyyəti çatır. Bundan sonraki addım olarak biz paralel şəkildə həmin o kameraların quraşdırıldığı mövqeləri də darmadağın etməliyik. Yəni artıq bu məsələdə tərəddüd etməyin, nə isə gözləməyin, prosesləri daha təmkinlə, daha uzun müddətə planlaşdırmağın artıq bir mənası qalmayıb. Çünki artıq hamıya məlumdur ki, Azərbaycanın iradəsindən kənar Qarabağda kimsə hansısa öz məqsədlərinə, məkirli planlarına uyğun fəaliyyət həyata keçirə bilməz. Biz bunu Ruben Vardanyan nümunəsində də həm Ermənistana, həm separatçılara, həm də onları dəstəkləyən qüvvələrə aşkar şəkildə nümayiş etdirmişik. Bəli, biz öz vətəndaşlarımızla diyaloqa hazırıq, amma bu o demək deyil ki, biz həmin ərazilərdə silahların mövcudluğu ilə razılaşmışıq. Xeyr, bu prosesləri bir-birindən ayırmaq lazımdır. Yəni, öz vətəndaşlarımızla diyaloqa hazırıq. Amma bu o demək deyil ki, biz həmin ərazilərdə silahların mövcudluğu ilə razılaşmışıq. Xeyr, bu proseslər bir-birindən ayırmaq lazımdır. Yəni, öz vətəndaşlarımızla, Qarabağın yerli erməni halisi ilə, həm də Ermənistanla danışıqlar davam edir. Eyni zamanda güc strukturlarımız da üzərlərinə düşən vəzifələri, o cümlədən Rus sülh məramlarının indiyənə qədər yerinə yetirmədikləri silahların təmizlənməsi məsələsini yerinə yetirirlər. Yəni, hərə öz üzərinə düşən funksiyaları paralel şəkildə yerinə yetirməyə davam etməlidir. İstənilən halda bu sadalanan proseslər, baş verən fəaliyyətlər Azərbaycanın silahlıların təmizlənməsi istiqamətində daha adekvat, daha təsirli və effektiv addımlar atacağını ehtimal etməyə əsas verir. Qeyd edək ki, öncə Ruben Vardanyan vəzifəsindən uzaqlaşdırıldı. Xocalıda 2 gün əvvəl Qarabağın erməni icması ilə istədiyimiz görüş baş tutdu. Dünən isə qanunsuz erməni dəstələrinin postlarında olan kameralar hərbiçilərimiz tərəfindən sıradan çıxarılıb. Ehtimallar yüksəkdir ki, sülh məramlıların müvəqqəti nəzarət zonasına qayıdış gözlənilənlə də tez baş tuta bilər. Təhməz Əsədov, milli.az saytından.